Laçınxan kəndi yolunun girişi dövlət sərhəddində quraşdırılmış, dövlət sərhəddindən buraxılış məntəqəsi tam işlək vəziyyətə gətirilmişdir. Ölkəyə daxil olan sərnişinlərin sərhəd nəzarət kabinası kameralar yerləşdirilmiş. Ölkədən çıxan sərnişinlər üçün sərhəd nəzarət kabinası hazır vəziyyətdədir. Selo iş ya da? Bu milliyetçi Ermeni Azerbaycan devletini sərhəd buraxılış məntəqəsindən Xankəndi görüş istiqamətində hərəkət etdi. Görürüz Xankəndi istiqamətində gələn bir vətəndaş Münih avtomobilini dövlət sərhədinin keçid məntəqəsində rəsmiləşdirilir. Pasportu hal-hazırda ona seçdirilir. Növbəti maşın gəldi. O da həmçinin rəsmiləşdirilir.